Heç bir dinə inanmıram. Ateistsiz? Bəli, demək olar hardasa. Bəs inananlara münasibətiniz necədir? Əslində, əgər inancınız sizi daha yaxşı bir insan eləyəcəksə, məncə inanın. Yox, əgər xurafata inanıb hər şeyə qarşı çıxırsınızsa və elmə qarşı çıxırsınızsa, məncə bu özü ən böyük səfehlikdir. Bəs sizə din insanlara nə verir? Məncə din insanlara bircə şey verir, o da ümiddir və o birisi həyata olan ümiddir. Bu həyatda yaşaya bilməyəcəklərini elə bilirlər ki, orada yaşayacaqlar. Əslində, nə yaşayacaqsa, məsələ burada yaşayacaq. Hansı dinə inanırsan? Özümüz üçünə. Özümüz ki, hansıdır? Quran-ı Kerim. Quran-ı Kerim oxumusam. Yaxşı, sağ ol. Sağ. Öz dinimə inanmam, İslam dinim. İslam dinimə. Bu dinlə bağlı kitab oxumusun? Xeyr, oxumamışam. Bəs başqa dinlərə münasibətiniz nədir? Normaldır, yəni. Normal? Heç bir dinə, yəni, pis baxmıram mən. İslam dinim. Bəs başqa dinlərə münasibətiniz necədir? Normaldır belə. Mən öz dininə inanıram. Hələn öz dini var. İslam dini ilə bağlı kitab oxumusunuz mu? Bəli, məsciddə zətdə bir iki dənə kitab oxumuşam. İslam dini, bəli. Namaz qılmaq istəyirəm. Mən özüm müsəlman olduğuma görə İslam dininə inanıram. Bəs İslam dini ilə bağlı hansısa bir kitab oxumusunuz mu? Quran ayələrindən oxuyuram, Quran kitabını oxumuşam. Orada müəyyən ayələrə. Bəs İslam dinindən başqa dinlərə münasibətiniz necədir? Münasibətim çox yaxşıdır. İnsanlar insandır da, o dinindən, irqindən asılı olmuyor, insan insandır. Nə dinə qulluq edirlərsən, biz müsəlmanıq, İslamıq, İslam dininə qulluq edirlər. Bəs İslam dinində bəyənmədiyiniz hansısa bir qanun var mı? Qulanlardan bəyənmədiyiniz var mı? İslam dinində mailə gəlir, elə bir qanun yoxdur ki, bəyənməyir. Hamısı bəyənləsin. Orada bütün yazılanlar çox gözəl yazılıbdır. O dinə də, o qanunlara rəyət eləmək hamıya lazımdır. Hansı din deyən də biz müsəlmanı, bizim bir dinimiz var, İslam dili. Elə çox dərin kitablar yox, belə öz yüngül kitablar oxumuşam, özümə aid belə məsələn. Bəs sizcə din insanlara nə üçün lazımdır? Din insanlara nə üçün lazımdır deyən, din elə bir şeydir ki, insanlara birinci növbədə pis əməllərdən çəkdirir. Elə ən yaxşı yollar da belə baxanda. Bəs başqa dinlərlə maraqlanmışsınız? Yox, heç maraqlanmamış, heç maraqlanmaq da istəmirəm, fikrim də yox. Ateistlərin münasibətiniz necədir? Eşitmişəm, amma heç maraq verməmişəm. Oğlum, bilirsən nə var? Hər dinin özünün insanları var, yaşadığı yer var. Onlar da öz dinlərini inanır. Amma mən müsəlmanam, Azərbaycanda yaşayıram, İslam dinini inanıram. Başqa dinlərə münasibətim çox yaxşıdır. Hörmətlə yanaşıram. Din insanları, bilirsiniz nə, mərhəmətliyə çağırır, hörməti eləməyə çağırır bir-birini, bir-birinə kömək eləməyə çağırır. Dinə inanmaq çox yaxşı şeydir. Onun dinindən asılı olmayaraq, yəni dinləri bilmək çox yaxşıdır. Yəni. Bəs İslam hər dinində bəyənmədiniz, hansısa bir qanun? Yox, heç bir bəyənmədiyim, hər qanunum xoşdur. Ateistlərə münasibətiniz necədir? Yox, ateistlər keçmişdə qaldı da. Komünist rejimində qaldılar. Ateist var indi. O da müsəlman, müsəlman olaraqdır. İslam dininə inanmağa başlayıbdı. Ateistlər deyəndə isə İslam dininə inanmağa başlayıblar. Bəli. Müsəlmanam, İslam dininə inanıram. Yəni bəs İslam dini ilə bağlı hansısa bir kitab oxumusunuz? Quranı yəni oxumağa başlamışam. Yəni Allahı tək olan dinlərə hörmətim var. Münasibətim deyəndə ki, yəni o insanlara heç bir qınaq eləməyə haqqım yoxdur, elə düşünürəm. Bəs sizcə din insanlara nə üçün lazımdır? İnsanlara yaşamaq üçün məqsəd lazımdır da məncə. Bir də ki, yəni inanc lazımdır. İnanc olmasa məncə kör təbii yaşamaq necə olar? İslam dinində bəyənmədiyiniz hansısa bir qanun var mı? Onu deyə bilmərəm, amma o mənim həddimə düşməz, elə bir səhv tutmaq. Yox, yəni yox. Çünki İslamı düzgün dərk eləyəndə, mən hələ deyirəm ki, mən indi oxumağa başlamışam da, düzgün gec başlamışam, o təbii. Amma yəni, o qədər mükəmməlliyi var ki, bəlkə də hələ kəşf olmamış nələrsə var orada, getdikcə dünya nələrsə kəşf eləyəndə daha da əmin olacaq ona. Yox, ateistəm. Bəs dinlərə inananlara münasibətiniz necədir? Çox tolerant bir yəni, tolerant yanaşıram. İnanıram, bəli. Hansı dinə? İslam. Bəs İslam dini ilə bağlı hansısa bir kitab oxumusunuz? Oxumamışam, amma inanıram. Yəni, oxumaq istəyərəm. İnşallah da yəqin
qismət olar oxumaq. Başqa dinlərə münasibətiniz necədir? Yaxşı, yəni hər insanın öz dini var. Mən heç birinə yəni deyə bilmərəm ki, sən ona inanma. Yəni hörmət edirəm. Bəyənmədiyin insansa bir qanun var mı? Qanunun deyə bilmərəm. Yəni ola bilsin ki, var, amma mən oxumamışam deyə bilmərəm ki, var. Yəni inanıram, prosta deyə bilərəm. Öz fikirləridir. Yəni hər insanın öz fikri var. Mən ona deyə bilmərəm ki, sən get ateistlik eləmə. Çünki öz fikridir yəni. Öz fikridir yəni. Nə səs demək istəyirsən? Mən də yəni ateistlərə, özüm İslam dininə inanıram, bizim dinimiz İslam dinidir, amma Azərbaycan Respublikası tolerant dövlətdir, yəni burada müxtəlif dinlərə inanan insanlar var, bizim də borcumuzdur ki, onlara hörmətlə yanaşmaq. Həmçinin ateistlər də inşallah ki, bir gün İslam dininə gələrlər, çünki İslam dini çox gözəl dindir, amma yəni onlara hamısına hörmətlə yanaşıram, bu insanın şəxsi fikridir, bizim borcumuzdur hörmətlə yanaşmaq. Müslümanlıq dininə bağlayayım. İslam. Evet, İslam. İslam dini ilə bağlı hansısa bir kitab okumuşsunuz? Kur'an-ı Kerim okudum. Onun dışında tasavvuf kitaplarını okudum Türkiye'de. Başka dinlere münasebetiniz nedir? Yani takip ettiğim, araştırdığım dinler var. İşte Semevi dinler olan Hristiyanlık, Musevilik. Onun dışında da diğer işte bir ara Hinduizm'e falan bakmıştım. Din insanlara ne verir? Din insanlara kural veriyor, ahlak veriyor. En önemlisi edep nedir onu gösteriyor. Edep üzerinden ilerlemeyi gösteriyor bence. Dinin en büyük farkındalığı o. Ateistlere mi ateist? Ya ateist bence gerçekleri insanların görmemesiyle alakalı bir durum. İnşallah zaman içinde onlar da hidayete ererler. İslam dini. İslam dini. Ben İslam diniyle bağlı hasta bir kitap okumuşsunuz. Bəli, Kur'an kitabı, Kur'an. Kur'an okumuşsunuz. Bəli. Bəs orada beğenmediğin insansa bir kanun var. Mühəmməd orada, estağfurullah, orada nə hans bəyənilir, əqədəş, Quranın kitabı Allah tərəfindən yollamış bir kitabdır. Alıqır. Başqa dinlərə münasibətiniz? Başqa dinlərə, yəni, İslam dinidir dinim, yəni hörmət edirəm də, yəni onları da oxuyuram. Sadəcə belə hansı İslam din, dinidir. Dini kitabı oxumusun başqa? Belə maraqlandığım Quranı kərimdir. Başqa hansı dinidir? Başqa oxumamışam, sadəcə maraqlanmışam. Ateistlərə münasibətim, yəni azadlıq verilib də. Yəni hər kəs öz dinini seçsin. Yəni normaldır, yəni yaxşı baxıram. Bütün dinlərə inanıyorum. Bəs hansısa bir kitab oxumusunuz dinlərə? Okudum. Qur'an-ı Kerim okudum. Elhamdülillah müslümanız. Başqa bir kitab okumadım. Çünki benim dinim bu. O yüzden merak etmedim. Din insanları aslında bir şey için lazım değil, sadece bize yön vermeleri için onların var olması gerekiyor. Doğrularımızı, yanlışlarımızı belki. Başka dinlere münasibetiniz nedir? Aynı şekilde. Çünkü belki sayamayacağımız birçok din var, inanış var ve her birinin de farklı farklı soruları, cevapları var. Bu yüzden bunları sorabilmemiz için de onların olması gerekiyor yeryüzünde. Ateist arkadaşım vardı, çok yakın bir arkadaşımdı. Kendisiyle çok arkadaşlık kuramadım çünkü benim inancıma saygısı yoktu. Benim onun inancım saygılıyken onun bana yoktu. Yani saygılı olmak lazım. Evet, saygılı olmak lazım. İslamiyete inanırım. Ve sizce İslam dini insanlara ne verir? Birbirleriyle iyi geçinmesine, ahlaklı geçinmesine, birbirlerini kandırmamasına. Tamamen insanların düzgün bir şekilde yaşamasına, haram şeyler yememesine. Zaten bizim dinimizde birincisi oku, ikincisi de Allah-u Teala şöyle söylüyor ki, bana her türlü hakla gelebilirsiniz ancak insan hakkıyla gelemezsiniz. Onu ben asla affedemem. Başka dinlere münasibetiniz necedir? Çok tanışıklığım olmamış. Ateistlere bas. Onlar Allah'ın yarattığına inanmazlar diye biliyorum. Yani münasebetiniz pis. Yok, hiç tanışmamışım. Tanış olmamışım, onlar hakkında okumamışım. Ve dünyada son din ve en genç din olan Müslüman dinidir. Ve elbette ki Müslüman dini özünde bütün beşeri değerleri birleştiren vahid bir orta məxrəcdə birləşdirən bir dindir. Ona görə ancaq əlbəttə ki müsəlman, bunu gələcək müsəlman insanlara mənəvi təmizlik üçün. Başqa dinlərə münasibət? Başqa dinlərə münasibət çox yaxşı. Yəni hər bir dinin yaşamağa hüququ var. Və
hər dinə hörmətlə yanaşmaq lazımdır. Onun deməli yahudilərin öz dini var, xristianların öz dini var, katoliklər o da bir xristianlığın bir yəni çox normal. Niyə də pis olmalıdır ki? İslam dininə bağlı hansı bir kitab oxumusunuz? Sağ olun.